göstererek vətən eşqiylə canını torpağa qurban eylədi. Ən uca zirvəyə ucaldı badın, dillərdə adını daşdan eylədi. Bir nəfəs kəsildi, bir can əskildi. Min kərə ucaldı vətənin başı. Bir şəhid məzarı, min xatirədir. Nələr görməyibdi vətənin daşı. Gözlərdə canlandı nə qədər savaş. Bu torpaq üstündə tökülən qanlar, düşmən gözlərini çəkmir ki, çəkmir, kəfənə bükülür doğan arzular. Hər gün vətən üçün doğulur oğul. Hər vətən uğruna olduqca şəhid. Bu vətən, bu torpaq yaşamalıdır. Nə qədər can verib olsa da şəhid.